Təşəkkür edirik. Çox sağ olun. Çıxış elədi Musiqi Kolleci Nəfəs və Zərb Alətləri Kvinteti, bədii rəhbər və dirijor, əməkdar incəsənət xadimi Ərbala Rzayev. Təşəkkür edirik çıxışınızdan dolayı. Və əziz tamaşaçılar, əziz dinləyicilərimiz, xoş gördük sizin hər birinizi. Vaxtınız xeyirli, gününüz aydın olsun bu dəqiqədən etibarən. Əlbəttə bu şəkilli dünyadan. Bu şəkildə dünyanı dilə və cana gətirən bugün Azərbaycan musiqisinin dili ilə, havası ilə, havacatı ilə danışacağıq. Doğrudan da bugün düşünürük ki, mübarək bir gündür. Əlbəttə, bugünümüzün görüşü varsa, bu reallığın kökündə bir nəticə var, səbəb olmasa əlbəttə ki, nəticə olmaz. Gözəl nəticələrin bugün şahidi olacaq, bir daha yaddaş dilə gələcək və bir daha başa düşəcək, bir daha anlayacaq Azərbaycan musiqi mədəniyyəti. Doğrudan da tarixi çox qədimdir, uludur, bu ululuğu, bu əzəmət özündə saxlayan Azərbaycan Dövlət Milli Konservatoriyasının nəzdində fəaliyyət göstərən indi vaxtilə Asif Zeynallı adını daşıyırdı, musiqi kollecidir. Bugün qonağımız bugünlərdə ömrünün nə az nə çox düz 125 yaşını, 125-ci baharını qeyd elə. Zaten insan bir-birinə arzu edənə deyir, görüm səni 100 il ömür arzulayıram. Və nə xoş ki, artıq 100-ü keçdi, 125-ə qədəm qoyub və arzu edirik ki, bütün heyətimiz adından, musiqi sevərlər adından hələ neçə-neçə yüzilliklər Asif Zeynallı adına, ümumiyyətlə dilimin əzbərinə çevrilib də bu musiqi kolleci. Bax, bu bəxti, bu taliyi, bu yaşanmış günləri, illəri, verilən əməyi, zəhməti bax, belə baş ucalığı ilə yaşaya bilsin bundan sonraki illərdə. Ürəkdən təbrik edirik Məqsəd və Məram. Yenə də bu musiqi kollecin tarixinə nəzər salmaqdır, yaddaşı dilə gətirməkdir. Yəni, yaşanan ömrün, verilən zəhmətin haqqını bugün verməkdir. Yenə təbrik etməkdir, mənəvi alqış hissini bərabər canlı qonaqlarımızla birgə yaşamaq nəsibidir. Bugünkü əlbəttə ki, ünsiyyətimiz mən çox böyük məmnunluq hissi ilə təqdim etmək istəyirəm. Əməkdar incəsənət xadimi, musiqi kollecin rəhbəri Professor Nazim Kazımov. Xoş gəlmişsiniz. Çox sağ olun. Və eyni zamanda Əməkdar incəsənət xadimi, bəli, Professor Həcər xanım Babayeva. Sizi də xoş gördük. Xalq artisti Gülyaz xanım və Mədova, xoş gördük. Və Respublikamızın əməkdar artisti Elnur Zeynalov, sizi də xoş gördük və sizi müşahidə edəcək. Elə qonaqları da bəri başdan təqdim edeyim. Tarda Sənan Əliyev və kəmançada Elvin Novruzov. Kollektivin müəllim heyətidir. Bir qədər sonra tələbə heyəti ilə tanış olacaq. Ürəkdən sizi təbrik edirəm, Nazim müəllim. Can sağlığı arzulayıram. Bir siz yaxşı nəticələr varsa, bugün bu kollecin bu yüksək nailiyyətləri sizə borcludur. Sizin əməyiniz, zəhmətiniz, biz hər birimiz bu ədəd. Əlbəttə, yaxşı rəhbər olan yerdə həm də sağlam kollektiv olur. Təbrik edirik hər birinizi. Duyğularınız bugünkü həm də yeni bahar ovqatınız necədir? Bəlkə elə buradan başlayaq, buyurun. Mən istəyirəm məktəbimizin, kollecin tarixi haqqında. Bizim musiqi şünasımız Professor Həcər xanım kollecin tarixindən danışsın. Əlbəttə, musiqi Asif Zeynalı deyirik, Həcər xanım. Ümumiyyətlə, biz bilirik ki, 53-cü ildən 2000-ci ilə qədər musiqi kolleci Asif Zeynalının adını daşıdı. Biz indi bir qədər sonra onda canlı çıxışını dinləyəcəyik. Böyükdür Hamza Arif Məlikov vaxt ilə deyir ki, ola bilərik ad dəyişir, amma əsas odur ki, məzmun dəyişmir. O güc və əzəmət bugün də özünü qoruyub saxlamaqdadır. Əlbəttə, sizin haqqınız var bu mövzuda daha çox danışmağa. Əgər biz tarixi nəzər salsaq, tarixdən bəllidir ki, Azərbaycanda musiqi təhsilinin banisi və təhsilin yaranmasında Üzeyir Hacıbəylinin müstəsna rolu vardır. İlk rəhbər olub. Yox, ilk rəhbər ondan da əvvəl kollecin tarixinə əgər diqqət yetirsək, hələ 1895-ci ildə Moskva Konservatoriyasının məzunu olan ziyalı bir qadın, Yermalayeva, deməli, özünün şəxsi musiqi məktəbini açır. Və bu musiqi məktəbində o dövrdə, əlbəttə ki, Azərbaycanlı kadrlar, Azərbaycanlı uşaqlar orada heç cürə yer tapa bilmirdi. Ancaq varlı o zaman Azərbaycanda fəaliyyət göstərən xarici insanların uşaqları, Yüksək Zümrənin uşaqları orada təhsil alırdı. Ancaq bu musiqi məktəbinin əlbəttə ki, tarixdə böyük bir əhəmiyyəti vardır. Hətta Üzeyir Hacıbəyli öz Azərbaycanda musiqi təhsili məqaləsini yazanda yazırdı ki, baxmayaraq ki, 25 il bu məktəb
Azərbaycanda, Bakıda fəaliyyət göstərmişdir. Ancaq bizim Azərbaycanlı uşaqların qapısı oraya her zaman bağlı olmuşdur. Bizim kadrlarımız orada olmamışdır. Düzdür, məktəbin fəaliyyəti də önəmli təşkil edir. Çünki musiqi gecələri olurdu, konsertlər təşkil edirdi. Və bunun üzərində Üzeyir Hacıbəyli özümüzün, yəni Azərbaycanın musiqi təhsilini yaratmağa qərarı verir. Dostları ilə bir yerdə. Və ilk dəfə olaraq 1916-cı ildə bu fəaliyyətə başlayırlar və tam olaraq demək istəyirəm ki, 1922-ci ildə Azərbaycan dövlət Türk musiqi texnikumu öz fəaliyyətinə başlayır. Bu ildən başlayaraq Azərbaycanda demək olar ki, musiqi təhsili öz fəaliyyətinə başlayır və Üzeyir Hacıbəylinin qoyduğu üç pilləli musiqi təhsili. Deməli, ilk təhsil, orta musiqi ixtisas təhsili və ali təhsil. Orta təhsil deyəndə Azərbaycanda ilk dəfə deməli, musiqi texnikumu nəzərdə tutulurdu. Və bu musiqi texnikumunun kadrları deməli, ali məktəblər üçün artıq bir elə bilginə ki, pillə idi, keçid idi. Düzdür, bu musiqi texnikumu da adını çox dəyişmişdi. Məsəl üçün, 26-cı ildə artıq o Azərbaycan Dövlət Türk musiqi texnikumu adlanır. Ondan sonra, daha doğrusu, bir müddət keçəndən sonra onu konservatoriya ilə birləşdirirlər və konservatoriya ilk dəfə olaraq, deməli, öz bazasını, öz əsasını yenə də bu musiqi texnikumundan almışdır. Və musiqi texnikumu demək olar ki, təkcə Azərbaycanda deyil, Şərqdə ilk dəfə olaraq Avropa təhsili verən musiqi texnikumu olmuşdur ki, həmin bunun içərisində, bu bazada nəinki milli alətlər, tar, kəmança, məsəl ki, balaban, eyni zamanda fortepiano, skripka, musiqi nəzəriyyəsi, bütün planlar və ilk dəfə olaraq həmin burada öz əsasını götürmüşdür. Hətta indinin özündə ki, muğam tədrislər, tədris olunur, muğam dərsləri, həmin o dövrdə Mirzə Fərəcin yazdığı muğam deməli, proqramı üzərində indiyənə qədər də bu dərslər davam edir. Və yenə deyim sizə, kadr potensialından buradan gəlir. Əsl kadr buradan çıxır. Əlal xüsusda milli özəy deyəndə, əgər xanəndəlik məktəbindən danışırıqsa, yenə də bizim texnikumun Asaf Zeynallı adına musiqi məktəbini, niyə mən hamımız onu deyirik? Çox qəribədir ki, dilimizin 54-cü ildə bu ad verilmişdi. 53-cü ildə mi? Bu ad verilmişdi və sonralar çox təəssüf olsun ki, 2000-ci ilə qədər də yeni yaddaşım deyir ki, kollecin adı dəyişdi. Bu adı dəyişdilər, adı götürdülər üstünə. Ancaq inandırım sizə ki, hara siz geçsiniz, müəyyən bir musiqi ocağına qəbul geçsiniz, orada mütləq oranın kadrlarını görəcəksiniz və o çox fəxrlə də deyirlər ki, mən Asaf Zeynallı adına texnikumun məzunuyam, mən Asaf Zeynallını bitirmişəm. Buyurun, Nazım əlim, sizə davam edək. Təbrik edirik təkrar. Bu kollecin tarixi haqqında Həcər xanım danışdı və qeyd etdi ki, doğrudan da Şərqdə ilk musiqi təhsili verən texnikum olub. Biz hansı sahədə danışırsaq, orada mütləq Üzeyir bəydən gəlir. Çıxır 16-cı ildə Üzeyir bəy bu texnikuma, orta ixtisas təhsili məktəbinə çevriləndən sonra Azərbaycanlılar artıq bu kollecə gələ bildilər. İlk məzunları İlahi Səhv Seynallı özü, Səhid Üstəmov, o vaxt ki, Əşəf Əsənov. Və mən qeyd edim ki, Üzeyir bəy bu texnikumu yaratmaqda o vaxta kimi xaç sağ alətləri və xanəndə sinifi heç yerdə tədris olunmurdu. Və ilk tədris edilən tarsalanlardan, məsələn, Səhid müəllim danışır ki, tarın əlihinə vaxt məqalələr gedirdi. Tarılaq bilmək lazımdır, köhnəliyin qalığıdır. Və Üzeyir bəyin yenə göstərişinə Səhid müəllim ayaq üstə tarda həm Avropa bəstəkarlarının əsərlərini, Rus bəstəkarlarının, Azərbaycan bəstəkarlarının əsərlərini çalmaqla bu məsələ həll olunur. Bu kollecin məzunlarını saymaqla bitmir. Mən qeyd edim ki, bu il yübleylər ilidir. Bizim unutmaz, bizim milli
liderimiz Ulu Önder'in 150 ərəfəsində bizim kollecində 125'i keçirir. Mən qeyd edim ki, musiqi incəsənətimizin əvəzsiz himadarı olan Ulu Önder məhz bizim kollecədə çox böyük diqqət göstərirdi. Və onun göstərişi ilə Ligana dövlət səviyyəsində 1978-ci ildə dövlət səviyyəsində Asosionalı Musiqi Məktəbi Əştad illiyin keçirdi. 45 il bundan qabaq. O vaxt Ulu Öndərimizin 55 yaşı var idi. Bizim Əştad. İndi Ulu Öndərin 100 illi idi, bizim 100 illi. Ali Sovetin fərmanını Qurban Xəlilov imzalayıb. Orada tarix də var. 12 may 1978-ci il. Bu tarixdir. Mən burada 61-ci ilin məzunları var. Bunların içərisində Zeynəb xanları var. Kimlər var, kimlər yoxdur. Hamısı burada müəllimlər görün kimdir. Səid Rüstəmov, Adil Cərar. Üzeyir bəydən sonra rəhbər Üzeyir bəydən sonra rəhbər olub, Süleyman Ələsgərov olub, Vasifə Gözəl olub. Tamara Rəhimov adlı bizim məzun, Asasinam məzun, müharibə dövründə də o direktor olub. Və sonra Süleyman Ələsgərov, 2 dəhə, 52-54-cü illərdə Süleyman müəllim direktor olub. Süleyman müəllimdən sonra Mütəd Əhmədov bəstəkar direktor olub. Ondan sonra Azər Abdullayev profesor, bizim məşhur dirijor Rauf Abdullayevin böyük qardaşı. Azər müəllimdən sonra qısa müddət dirijor Əhəd İsrafizadə direktor olub. Sonra Profesor Bayandır Mehdiyev, Vasif Gözəlov, uzun müddət, 10 il Vasif müəllim rəhbəri eləyib, Vasif müəllimdən sonra isə Bayandır Mehdiyev və Əvəz Rəhmətov rəhbəri eləyiblər. Yəni, bu kollecin tarixi məzunların saymaqla bitmir. Mən indi məsələn məzunlardan desəm, Üzeyir bəy özü hamısının müəllimi Üzeyir bəydir. Şəhət müəllimin də Asasionalında. Bu yaxınlarda Tofiq Qulevin heykəli açıldı və heykəlin aşağısında yazılıb ki, Tofiq Qulev deyir ki, mən bəstəkar olmağıma səbəbkar Asasionalı olub. O mənə uşaq və bu şeyrim verdi. 23 ömür yaşamaq, amma tarixdə bu qədər qalmaq. Və o bu məktəbdə özü birinci məzundur Asasionalı bu kollecin. Və onun tələbələrini baxın, görün, o şəkili də vermişəm onu 100 illiyində kitabda. Qara Qarayev, Cövdət Hacıyev və Tofiq Qulev onun musiqi nəzəriyyəsi dərsində oturublar. Və bu üçün. Mən, məsələn, Səhəd Üstəmov deyim ki, kimləri yetişdirib. Hacı Xan Məmmədovu həmin texkomdan danışır, kollecdən danışır. Hacı Xan Məmmədov, Ağabacı Rızayev və Adil Cəray. Adil Cərar yetişdirib, Dahi Bəstəkar Arif Məlikovu. Ondan sonra Nərman Məmmədov bəstəkarı yetişdirib, Adil Bəbirovu, saymaqla qutarmır. Milavanov 3 əsəri xalq artisti yetişdirib, Rəngiz Əhmədova, Lütfiyar İmanov və Müslüm Maqamayev. Bir sözdən fikrinizə qüvvət olaraq, Nazim müəllim, Azərbaycan musiqisi həmişə etibarlı əllərdə olub və nə yaxşı da ki, olub. Danışacaq, bugün bu olacaq kifayət qədər onun yada salası məqamlar çoxdur, hələ nailiyyətlərimizə də baş vuracaq. Güləz xanım, siz də xoş gəlmişsiniz. Xoş gününüz olsun. Həm də məsuliyyətlidir, belə qədimdən qədim, doğulub belə bir ocaqda müəllim kimi fəaliyyət göstərmək. Çox da məsuliyyətli, gözəl, dəyərli şəxsiyyətlərin yanında eləşmişəm. Həcər xanım, Nazim müəllim, çox minnətdaram ki, mən bir məzun olaraq, Asasionalının məzun olaraq həqiqətən də burada sizinlə həm dinləyirəm, xoş olur mənə o xatirələr. Bəlkə də çox burada baxıram, görürəm bu insanları. Nazim müəllim danışdığınca mən heyrətə gəlirəm. Bu yaxında böyük bir möhtəşəm yubiley keçirildi Asasionalının. Mən dilimdə ancaq Asasionalıdır. Bir dəfə də deməmişdim, Nazim müəllim mənə də Gülyaz, unutma, sən Asasionalının tələbəsən. Gözəl bir sözün hər zaman yadımda saxlayıram. Və həmən möhtəşəm yubileydə mən bir anlıq döndüm zalda əyləşən Nazim müəllimin o gözəl çıxışı ilə bahəm dinləyə-dinləyə gözlərim doldu ki, nə qədər xalq artistlərimiz, əməkçilər, incəsənət xadimləri, musiqi şunaslar, tarzənlər, istikaman ifaçılar, istir hər sahədə, hamısı zalda əyləşmişlər, artıq çoxunu saça qarıb, çoxu
yollarını tutmuş, yani tanınmış sənətkarlarımız olarak hamı həvəslə, istəklə gəlmişik və o yubileyi gənclər seyredirik, yad edirik həmən illəri. Hamının xəyalında o illər idi. Mən, biz ailəmizdə 3 bacı bitirmişik Asif Zeynalını. Deməli, Rəhimə Məmmədova, Gülyanaq və mən ardıcıl olaraq 82-83-cü illərdən 86-cı illərə qədər Rəhimə oxudu. Ustadımız Əməkdar müəllim Nərman Əliyevin sinfini. Və ondan sonra mən oxudum 88-92-ci illərdə, sonra 93-cü ildən sonra Gülyanaq oxudu. Və Nazim müəllim öncə etiraf elədi, dedi ki, Əvəz müəllim, Bayandur müəllim direktorlarımız olmuşdu. Onlar da gözəl direktor idilər hamısı. Amma mən bugün çox şadam, çox xoşbəxtəm. Hətta efirdən öncə də dedim ki, Nazım müəllim, eşitmədim. Nazım müəllim, 60 ildən çoxdur da artıq, hə? Siz musiqinin təbliği ilə, tədris ilə məşğulsunuz. 60 ildən çoxdur, mən bildiyim qədər. 53 ildir müəllimə. 53 ildir, hə? Və mən, hə, çox xoşbəxtəm ki, bizim direktorumuz Nazım müəllimdir. Çünki Nazım müəllimi görəndə bir Kamil Vəzirov ustadım, o da mənim ustadımdır. Asif Zeynalı məzun olmuşdur. Dedi, bax, dedi, Gülyaz, Nazım müəllimlə bir yerdə oxumuşuq. O illəri necə unutmaq olar? Və direktorum olmamışdan öncə elə tərifi artıq bizə gəlib çatmışdı Nazım müəllimin ki, bu məktəbin, bu kollecin, məbədin deyil, müqəddəs ocağın yükünü, ağırlığını, bu qədər tələbənin ərsəyə gəlməsində o yükü daşımaq asan deyil. Əlbət asan deyil. Direktorun vəzifəsi daha mühüm olur. Daha fikrinizə qüvvət olaraq. Təşəkkür edirik. Doğrudur. Sənət torpaq kimidir də ataların gözəl bir sözü var. Nə əksən onu da alacaqsan. Maşallah olsun nailiyyətləriniz də keçilən yollardan heç də bugün geri qalmır. Elnur bəy, sizə xoş gördük. Artıq neçə ildir fəaliyyət göstərirsiniz müəllim olaraq? Çox sağ olun, təşəkkürümü bildirəm. Mən də salam deyirəm bizi izləyən tamaşaçılarımızı və biri-birindən dəyərli bizim böyük sənətkarlarımızı salamlayıram. Və mənim üçün çox xoşdur həqiqətən bir arada olmaq sizlərlə. Və mən də Asif Zeynal adlı musiqi kolleci deyəcəm, çünki mənim həyatımda çox böyük rolu olub həqiqətən. Mən 2003-cü ildə ora daxil olmuşam. Çox hörmətli Nazım müəllim şəxsən özü mənim səsimi dinləmişdi. Və mən o Asif Zeynalıya qəbul olandan sonra və mənim demək olar ki, həyatım tamam bir başqa yaxşı mənada dəyişdi. 2005-2006-cı illərdə elə orada təhsil alala muğam müsabiqəsində iştirak etmişəm və 2007-ci ildə bitirmişəm. Hal-hazırda 3 ildən artıqdır ki, mən həmən kollecdə təhsil aldığım musiqi ocağında mən pedagog kimi fəaliyyət göstərirəm və buna görə də Nazım müəllimə təşəkkürümü bildirirəm. Çox sağ olsun, hər zaman biz gənclərə dəstəkdir həqiqətən. İstər orada çalışan olsun, istər olmasın. Nazım müəllim haqqında kimdən nə soruşsanız, yəni Nazım müəllim həqiqətən, özü burada demirik, Nazım müəllim, böyük şəxsiyyətdir. Allah var eləsin. Əlbəttə, amin deyirik bu istəklərə. Amma bugün həm də sizdən dinləyəcəyik Dilkeş təsnifə, hə? Bildiyimiz qədər ilə. Əlbəttə, gəlin musiqi ilə davam edək. Yenə də söhbətlərimizə qayıdacaq. Sənə ruh deyərəm, can deyərəm canım üçün Mən sənə ya ruh deyərəm, canım üçün İçməsəm qanım, ya inciyərəm, ya vicdanım üçün Sevəniyə, sevdiyinə, bəxşeyşi canım Bəxşiş demişəyəm Mən də bəxşiş demişəyəm Canımı cananım üçün Ayda, ayda, ayda Thank you.
yaşasın, gülmərəm sənsiz, sənsiz. Saçımla dəm olsan, əsən küləyir. Qarınım, hər şərə Sağ olun Elif Zeynalov, Senan Əliyev və Elvin Noruzov. Çox təşəkkür edirik sizə. Çox sağ olun ki, gəldiniz. Tövbənizi ərmağan elədiniz. Bir daha sizi təbrik edirik və can sağlığı, fəaliyyətinizdə yorulmazlıq və uğurlar arzulayırıq. Bəli, əziz tamaşaçılar, əziz dinləyicilərimiz, təkrar xoş gördük sizin hər birinizi. Davam edirik və bir daha yaddaşını deyirik ki, Əsəf Zeynal adına Musiqi Kollecin 125-ci baharını bugünlərdə qeyd edirik və bugün də ovqat olaraq canlı onun tarixinə, bugünlə, dünəndən, bugünlə körpü salmaqla, nəzər salmaqla qeyd edirik. Əlbəttə ki, Ulu Öndərimizin çox güzəl bir fikir var, əzbər yaddaşımızda qalaq deyirdi, mən müəllimdən uca ad, müqəddəs ad tanımıram. Doğrudan da belədir, müəllimlik peşəsi müqəddəs bir peşədir. Çünki tərbiyə verəndir, təhsil öyrədəndir və bilik çatdırandır, yol göstərəndir, qayğı ötürəndir. Müəllimdir, ümumiyyətlə görkəmli, hər dövrün ümumiyyətlə görkəmli şəxsiyyətləri cəmiyyətin mimarıdır. Və bu şəxsiyyətlərdən hansı ki vaxt ilə Əsəf Zeynal Musiqi Kollecində tələbələr olublar da, bizim böyük görkəmli bəstəkarımız Arif Məlikov və xalq artisti Əlbaba Məmmədov. Elə yer gəlmişkən, onların da gəlin çıxışını dinləyək, icazə verir sizə, əgər Nazim Əlim Həcər xanım. Münasibətlərin eşidək, dinləyək və davam edəcəyik. Əsəf Zeynallı adına musiqi texnikumu haqqında danışanda mən öz gəncliyimi yada salıram. Mənim 14 yaşım vardı, 48-ci ildə mən o texnikuma, tar sinifdə daxil oldum. Gözəl müəllimlərimiz vardı, Əhməd Bakıxanov mənə muğamları öyrətdi. Mirzə Mansurdan mən dərs alırdım, Adil Gəray mənə notu öyrətmişdi. Bizim teoriya müəllimlərimiz, başqa müəllimlərimiz, ümumi musiqiyə münasibətimizi, dünya görüşümüzü genişləndirirdi. O devirdə oxuyan tələbələr bugün onların içərisində gözəl şəxsiyyətlərimiz var. Çoxsunu çox ayıb ki, itirmişik, amma bugün yaşayanlar da var, hamısı ki, o günləri yada sala bilər. Bu texnikumun Azərbaycan milləti qarşısında böyük xidmətləri olub. Bu da çox böyük bir məhəbbətdir, gözəl bir musiqi məktəbidir ki, çox gözəl tələbələr buraxılır. İndi də, əvvəlki dövrdə də, demək olar ki, Respublikamızın ən gözəl xanəndələri, o bu saatləri üzvə olanlar, o qaymaqlar, gözəl xanəndələrimiz hamı bu məktəbi bitirirlər əvvəldən. Burada çox böyük müəllimlər, böyük sənətçilər burada işləyirlər. O cümlədən də mən 1963-cü ildə Seyid Şünskinin, Əhməd Xan Bakanovun təşəbbüsü ilə bu məktəbə müəllim gəlmişəm. Və bu məktəbə həmişə nə tər vardırsa əvvəlki o qanun, qayda burada, o nə tər nizam, intizam, burada olan hörmət, bölgə, kiçikə durur, bunu həmişə davam edəsinlər. Uzun ömür, can sağlığı hamıza arz edirəm. Thank you.
Çox sağ olun. Hal-hazırda biz Vaqif Kərazadənin Novruzu əsərini, bəstəsini dinlədik. Fortepianoda İfa ilə də 4-cü kurs tələbəsi və ümumi lider Heydər Əliyevin andan olmasının 100 illik yubileynə həsr olmuş Respublika müsabiqəsinin 1-ci yer qalibi Şamil Hüseynli. Xoş gördük, təşəkkür edir. Nağarada isə 2-ci kurs tələbəsi Rəvan Hacıyev. Çox sağ olun. Gözəl çıxış idi. Təbrik edirik sizi də. Və burada mən nəyə diqqət elədim? Bu ifa vaxtı diqqətimi daha çox nə çəkdi? Həcər xanım, Nazim əlim, bu gün zaman keçir, dövr dəyişir, bilmirəm, zövqlər də hansı məcrada özünü göstərir ya göstərmir, bilmirəm, amma söhbət əgər musiqidən gedirsə, təhsil sistemində, bax, o illərdən bu illərə nəzər salanda, bir pəncərə açanda nə kimi dəyişikliklər var? Daha çox maraq hansı ixtisaslaradır? Maraq əvvəlki kimi yerindədir. Ancaq bildiyik kimi texnika inkişaf etdiyi kimi bizim musiqidə də inkişaf var. Görürsünüz, bu əsəri vaxtı ilə biz tələb olmuşuq, mən də həmin kolleci 66-70-ci illərdə bitirmişəm. Bizdən oxuyan uşaqlardan da içərində bu sağ xalq artistləri, əmətə gedən və sağ qaladınları var. Biz oxuyanda bilmirdik ki, gələcəyən biz xalq artist olacaq, əmətlər incə sənət xadim olacaq. Bu tələbələrə də həmişə deyirəm, Şamil də istedadlı olanlardan biridir. Ancaq görürsünüz, inkişaf var. İndi o bir tələbələr də çalanda mən deyəcəm ki, proqramlarda yenilik var, tar xeyli inkişaf edib. Məsələn, tarı götürəndə, kamançanın özü. Nazım, siz Bakı Dövlət Universitetinin filologiya fakültəsində bitirmişsiniz. Eyni zamanda Asas Zeynalıdan sonra Bakı Dövlət Universitetində. O vaxtlar eyni vaxta paralel şəkildə təhsil davam etdirmək. Asas Zeynalı məktəbi ilə universitetdə qiyabı, mənim tələbə yoldaşlarım Sağdılar, görüşürük. Mən fikrinizi bağlanan kəsim, Nazim Məlim. Çox xarş edirəm. Dedilər mənə telefon xəttində Asif Zeynalının qardaşı qızı olmalıdır. Elmira xanım Zeynallı. Bir onun səsini işləyək, amma fikrinizi davam elətdirəcəksiniz. Elmira xanım, hər vaxtınız xeyir. Çox sağ olun. Xoş eşdik sizin də səsinizi, sizin də düşüncənizi, xatirələrinizi, fikirlərinizi eşitmək maraqlı olardı. Buyurun. Mən 1960-cı ildən Asaf Zeynallı adına musiqiçi üstünümdə işləmişəm. Fortepiano şöbəsində bir də konsertmeyster işləmişəm. O vaxtdan mən bütün müəllimlərlə çox yaxın ünsiyyətli olmuşam, onlarla yaxın olmuşam. Özü də mən böyük Məlimlərlə, Adil Gərər Məlimlə, Hakim Məlim Sonquzunla, Adil Babayla, bunlarla işləmişəm çox vaxtı, deşə illər. Ona görə məndə çox təsirat qalıb yaxşı. Bir də ki, Asaf Zeynalının adını daşıyan məktəbdə oxumaq, işləmək mənə uğur. İki qat vəli. Özümə belə çox şərəf duyurdum ki, mən əmimin adına olan məktəbdə dərs deyirəm. Bəli, bəli. Həm məsuliyyət, həm qürur hissi. Bəli, bütün duyğular bir arada, əlbəttə. Elmira xanım hal-hazırda Avstraliyada yaşayır da, bildiyimiz qədər yaşayır, Sidney şəhərində. Mən Avstraliyada hər halda. Mən bütün Asaf Zeynallı adına olan bütün müəllimləri, xüsusən bizim müdürümüz Nazim Məlimi, ürəkdən 25 illik Çinşanın 150-120 nasibəti ilə təbrik edirəm. Hamısına can sağlığı, uğurlar işlərində uğurlar arzulayıram. Nazim Məlim çox böyük işlər görüb kollecdə, neçə ildə işləyir. Hamısının hörmətini qazanıb, mən çox razıyam ki, heç vaxt Asaf Zeynalının adını yazından çıxartıb, çalışır ki, o adı qalışsın. Əlbəttə. Neçə illərdir, mən çox minnətdaram, Nazim Məlimə çox minnətdaram. Çox sağ olun, Elmira xanım. Biz də sizə can sağlığı arzuluruq. Sizi də ürəkdən təbrik edirik. Sizin də bu illərdə bu tövbəniz var, sizin də payınız var bu qismətdə. Təşəkkür edirik. Çox sağ olun ki, zəngimizə cavab verdiniz, bağlandınız, düşüncələrinizi bölüşdünüz və yarımçı qalan fikrimizə qaydaq, Nazim Məlim. Görürsünüz, mən texnikadan danışım. Biz şu anda efirdə Avstraliyanın Sidney şəhərindən 50 il ömrünü həmin kollecimizə həsr eləyən çox gözəl bir xanım, gözəl müəllimə
Elmira xanım, Zeynalı'nla danışırıq. Buna 20 il, 30 il qabaq olardı belə şey, çətin olardı. Və inkişaf var, uşaqlar da yeni repertuarına, bax görürsünüz, əsəri, bu əsəri, Novruz əsərini Şamil öyrənib, istedadı oğlandı və gələcəyi mən həmişə qeyd edirəm. Necə indi Elnur oxudu, getdi, indi gəlib oxuyacaqlar, müəllimdirlər. Gələcəkdə bunlar da ali təhsil alıb bizim kollecə qayıdacaqlar. Maraq və meyil hansı istiqamətdədir? Daha çox bəlkə Hacar xanım bu fikrə biraz yeni, müşahidələriniz nə deyir bu mövzuda? Əvvəlinə qayıdım, bax, bayaqdan rəhbərlikdən danışırlar. Ənənə və varislik var da, ümumiyyətlə. Ənənə və varislik. Bu ənənəni qoyan Üzeyir Hacıbəylidir. Üzeyir bəy elə bir ənənə qoymuşdur ki, indiyənə qədər də, nə qədər bizdə rəhbər gəlsə də, mən ümumiyyətlə özümdən deyim ki, mən 50 ilin müəllimiyəm də və bu 50 illiyin ən çox hissəsini demək olar ki, Asif Zeynalı da dərs demişəm, o Vasifat Gözəlovun dövründən, mən konservatoriyanı qutarandan sonra Vasif müəllimi ora mənə dəvət elədi. Ondan sonra Bayandur müəllim, ondan sonra Əvəz müəllim, ondan sonra da ki, Nazim müəllimin rəhbərliyi altında orada işləmişəm. Baxmayaraq ki, eyni zamanda Bakı Musiqi Akademiyasında da mən dərs deyirdim. İndi hal-hazırda orada dərs deyirəm. Bax, bu illər ərzində bizim bütün rəhbərlər elə bilginə ki, Üzeyir Hacıbəylinin qoyduğu ənənəni, onun qoyduğu yolu, onun qoyduğu münasibəti, öz deməli olar işçiləri üzərində, öz tələbələri üzərində həmin o ənənə davam edir. Bilirsiniz, bir dənə də bir şey deyim sizə, baxmayaraq ki, müəllimin qazandığı nədir? Müəllimin qazancı odur ki, onun bitirib gedən tələbələri oxuduğu zamanda deyə bilmərim. O zamanda tələbələr müəllimə hər zaman hörmətdədir, nə bilmiyim, yanındadır. Ancaq əsas odur ki, İllər keçəndən sonra sən tələbələrin səni unutmasın və illər keçəndən sonra tələbələrin fəxr edəsinlər ki, nə yaxşı ki, mən sizin tələbəyiz olmuşam, nə yaxşı ki, siz mənə dərs demişsiniz. Belə bir hadisə ilə rastlaşanda fikirləşirsən ki, hə, yaşamağa dəyər. Zəhmət, boşa getməyib. Mən o zamanlar Əsəb Zeynalının bir gözəl ənənəsi vardı, Üzeyir Hacıbəylidən gələn ənənə. O istəyirdi Üzeyir bəyin. Hər zaman arzusu olmuşdur ki, şərq və qərb musiqisi birlikdə inkişaf eləsin. Şərq musiqisini keçənlər qərbdən öz əxsini alsın, qərbə meyilli olanlar şərqdən qidalansın. Bax, bu Əsəb Zeynalı da indinin özünə qədər də davam edir. Baxmayaraq ki, mən musiqi ədəbiyyatını, musiqi nəzəriyyəsini fortepiano şöbəsində, nəm simlilərdə, musiqişünaslarda dərs demişəm. Eyni zamanda da tar bölməsində, muğam bölməsində oxuyan tələbələr vaxtı ilə Məhməd Bağır Bağırzadə mənim tələbəm olub. Alim Qasımov mənim tələbəm olub. Alim, elə bax, indi də ona deyim ki, alim harada görür. Ən, nə bilim, çəkindiyi müəllimsiz olmuşsunuz. Ən istəyirəm bunu. Bu, çox müəllimə nədir? Bu, müəllimə stimul verir, yaşamaq stimulu verir. Bir də sən tələbəni 4 il aparırsan, birinci kursdan 4-cü kursa qədər tələbə sənin əlindədir. Musiqi ədəbiyyatın dərsini nəzərdə tuturam. Birinci kursda hər zamanda, bax, qarşıda indi çıxış eləyənlərimiz olacaq. Mənim göynə tələbələrim də var onların arasında. Fəxrlə dediyim, fəxrimiz var burada. Nə deyərdim sizə? Yəni, bu ənənə Üzeyir bəydən gəlir. Üzeyir bəydən gəlir və Üzeyir bəyin qoyduğu ənənəni Asəl Zeynalı davam etdirir və Nazim mənim bu saat həmin o ənənənin davamcılarıdır. Vaxtı ilə, bəli, daha Üzeyir Hacıbəyli, elə bu kitablar biz o informasiyanı ötürdü ki, ümumiyyətlə, xalq yaracılığını, folkloru, muğam sənətlərini bilənləri ora o tədris müəssisəsinə cəm eləyirdi. Gülyaz xanım, varsa fikrini sizlədə də və sonra musiqiyə keçirək. Mən artıq 1996-cı ildən həmən bir gözəl kollecdə müəllimə işləyirəm və fəxr edirəm. Tələbələrim çoxdur. Hələ ilk öncə müəllimə dəvət alanda mən
Güzar xanım, bizim Rasim müəllim işləyirdi. İndi də işləyirlər. Artıq Rasim müəllim Sumqayıtda direktordur musiqi kollecinin. Düzdür Nazim müəllim? Güzar xanım bizimlədir. Bəli, mən onu da bilmərəm müəllimlərimi. Güzar xanım da əməkdar müəllimdir. Əməkdar müəllimdir. Yuxarıdakı direktor müəllimdir. Nə gözəl, bəli, bəli. Hamısınıza, hamınıza can sağlığı arzuləm. Və mən həmən onda Maksim Qorki küçəsindəyək, Asəf Zeynalın köhnə binası. Dəvət aldım və həyəcanlandım. Çox ki, mən 26 yaşımda. O zamanlar baxmayı, müsavət dönəmindən adətlər qalmışdı. Biraz həmən vaxtlarda, inandıram sizi, çox qanunlar başqa cürə tərzdə idi. Biraz adlar da hətta fəxradlar veriləndə gənc yaşda verilmirdi. Yaşlar zamanlar keçirdi. Ona görə gənc yaşda müəllim olmaq, yəni ilk Şövkət xanımdan sonra bir o xatirimdəki Nuriyə xanım biraz gəldi işlədi, bizim Hüseynova Nuriyə və mən dəvət aldım. Sonra gəldi Sabit Nəbizadə, Mənsum Məlim və başladı gənclər artıq cəlb olunmağa məktəbə. Aygün Bayramova, Nəzəşət Xan Teymurova. Bəli, hamısı çoxdur sadalamanla bitməz. Elçin Həşimov, Elmur Əhmədov. Dərqana xanım Qasımova. Bəli, çünki mən təhsil aldığım yaşıtlarımı deyirəm. Və həmən zamandan da tələbələr yetişdirir. Muğam müsabiqələrinə səsləri gəlir və hətta artıq nə qədər mükafatlara, laureatlara layiq görülüblər. Çoxusu da indi bizlə bahəm bir təbəqəni paylaşırlar. Həsən, çox maraqlı bir hissdir. Hətta olurdu, mübahisələr də olurdu. Çünki artıq müəlliməyik. Burada mübahisə gözəl mübahisədir. Yəni, muğamın incəlikləri, aşıladıqlarımızın müzakirəsi gedir artıq. Çünki bizim ustadlarımız bizə öyrədə bilər, gələcək nəslə onu çatdırırıqsa, hamısı yerli yerində olmalıdır. Hər şey doğru düzgün. Muğam o ifa tərzinin var da, hər müəllim ustadın öz yolu var axı. Amma sonunda yenə də muğam muğam olaraq qalır. Kök-kökə qayıdır da həmişə, doğru. Biz bugün Ovqatda Əziz Tamaşaçılar, Əziz Dinləyicilərimiz, Asəf Zeynalovdan Musiqi Kollecin tələbələrə bugün daha çox üstünlük vermişik. Mən növbəti ifaçılarımızı dəvət eləmək istəyirəm. Cahangir Cahangirovun Süzən Qızlar bəstəsini dinləyək. Tarda ifa eləyəcək ikinci kurs tələbəsi, bəli, Elton Şıxəliyev, xoş gəlmişsiniz. Və kollecin məzunu, hal-hazırda da müəllimi Pərviz Məmmədov. Thank you.
deyirəm, ifa eləyir. Bizim də oradan xalq çox istedadlı bir xalqdır. Baxın, görün, zaman dəyişsə də, amma yenə də istedadlar gəlir, nəsillər bilməz. Tarın texnikası inkişaf eləyir. Biz oxuyan dövrdə, xalq artistləri ilə tarçalanları deyirəm, Kamil Vəzirov, Firuz Əliyev, Ağa Səlim Abdullayev, Möhlət Müslümov, mən, Tar, Əmət Əlcətən, Nazım Qulyev oxuyub bizlə. Axan oxuyun, eyni dövrdə idik. Amma o vaxt bilmirdik ki, buna xalq artisti olacaq. Və Elton, ikinci kursunda Elton, Lerikin kəndindəndir. İki ildə bizim, mən deyirəm, hamısının inkişafında, Pərvizin özü də dəfələrlə lariyyat olub, o da bizim rəhbərim dövründə, indi müəllimdirlər. İnkişaf ediblər, burada Üzeyir bəy ocaqdır burada, inanın mənə. Tələbə gələndə birinci kursda gördüm tarçalanlar var, indi onlar artıq əməkdar artistdirlər. Üzeyir bəyin ruhu var o kolejdə, ocaqdır elə bir. Gələr uşaq, amma gələndən sonra elə inkişaf edir. Bunlar dəhlizdə baxırsan ki, o çalır orada, buna qulaq asırın gizliyində. Çox maraqlı bir mühitiniz olmalıdır sizə. Tarda da belə texnika inkişaf edir, uşaqlar da biraz da meyillidirlər. Belə texniki əsərlərə. Qəbul imtihanları gələndə dinzlik yoxdur da. Hamı Asif Zeynalını istəyir. Özdə bütün rayonlar. Şəkidə var, Naxçıvanda var, Sumqayıtda var, Gəncədə var, Lənkəranda şöbə var, Şuşaqdan. Hamısı Axstafadan Gəncənin qabağından keçir. Zakatalada Şəkin. Hamısı deyir ki, bu məktəbdə. Elə adın deyil Asif Zeynalı. Burada da böyük müsabiqə olur. İstedadlı uşaqlarımız çoxdur, inanın. İnkişafdadırlar. Hamısını göstərməyə vaxt yoxdur da. Əlbəttə. Amma Elton bir baxmayaraq ki, ikinci kurs tələbəsidir. Amma artıq qaribiyyəti var Muğamis Əlbəttə. Nailət odur ki, bu illəri müsabiqə keçirilib Bülbül adına məktəbdə, bütün orta ixtisas məktəbləri. Ulu öndərimizin 100 illiyinə Elton orada birinci yerə layiq görülübdür. Baxmayaraq ondan yuxarı kursda tələbələrimiz var, ikinciyə götürüblər. Elton birinci uğurla razı görürüz. Uğurlarınız davam olsun. Çox təşəkkür edirik. Hər birinizə can sağlığı arzuluyuruq. Yaşayın, yaradın. Amma ilk dəfə bəstəkarlıq Asif Zeynalıda qoyuldu da təməl olaraq. İlk Azərbaycan profesional bəstəkarı Asif Zeynalıdır. Yəni, ilk müsiqi təhsilli, bəstəkarlıq fakültəsini bitirən Azərbaycanlı Asif Zeynalıdır. O, bəs Elə belə təsadüfü deyil ki, Üzeyir bəy böyük qiymət verirdi asasına. 23 il yaşayıb. Və 32-ci ildə o rəhmətə gedəndən sonra Üzeyir bəyin təkidi ilə özdə o vaxt bir sizə çox çətin dövrləri idi. Özdə represiya dövrünə yaxınlaşırdı. Asasının anın adı Üzeyir bəyin təkidi ilə Azərbaycan Dövlət Konservatoriyasına verilib. Bəli, bəli. 33-cü ildən 53-cü ilə kimi. Asif Zeynalın adı daşıyıb konservatora. Və orada büst olub, o büst büyüm bizim otağımızdadır. Asif Zeynalın heykəli də var məktəbdə. 23 il yaşayıb. Bir çox janrlara müraciət edib, amma daha çox ölkəm romansı ilə yeni bir janrın qapısını açdı. Azərbaycanda romans janrının banisidir, simfonizmin banisidir, portopiyana müşkisinin banisidir. Siyafiyyəslər. 23 il yaşayıb da, mən ona 23 yaşda dahi deyəm. Əslində, ölmə səbəbi mən bilmirəm, amma... O Qarabağa xalq mahnılarını toplamağa gediblər. Bülbül o vaxtı bizim böyük... sənətkarımızın müsiqi kabinəsi açılmışdı Üzeyir bəyin təkidinə. Xalq mahnılarını toplamağa gedib. Mən də deyirəm, şəhid olub. Gediblər Qarabağa, Səhid Üstəmov, Fuad Əfəndi və Asif Zeynalı. O dövrə elə bir ənənə var idi. Bunlar üçü də gedib qayıdıblar. Fuad Əfəndi sonra bəstəkarlığı qutarıb. Onun adına xəstəxana var Fuad Əfəndi ilə. Cərrah olub. Və qayıdanda o xəstəliyə tutulub. 23 yaşında, 32-ci ildə. Oktyabr ayın 20-sində də. Və o yaşasaydı Üzeyir bəy ona böyük qiymət verirdi ki, və onun tələbələri Qara Qarayev, Tofiq Quliyev, Cövdət Hacıyev onun yolunu davam etdirdi. Artıq o sözünü deyil. Yeri gəlmişkən bir musiqiyə keçid alaq sonra məzunları hatırlayaq. Olarmı? Çünki musiqimizdə bunun kifayət qədərdir. Siri söhbətlərlə yanaşı hamısının vaxta çərçivəsində yerləşdirə bilək. Emin Sabitoğlu bəstəsinə gəl müraciət eləyə. Şükriyə, sözləri Əhməd Cavad. İfa edəcək kollecin məzunu, hal-hazırda da müəllimidir. Bəli, Fəxri Kazım Nicat. Bəli, və bir də Pərviz Məmmədov. Yenə də konsert meistri. Buyurun. Thank you.
sen vermişsin gençliği bana. Bir günü çiçeği dermem sensiz. Kam aldım ömrümü oğlan çağında. Bir gül sen dermişem gençliği bağına. Bir gülü çiçeği dermem sensiz. Kam aldım oğlan çağından bir bahar.
sənin də haqqını verdiniz. Çox təşəkkür edirik. Təbrik edirik. Can sağlığı arzulayırıq. Fəaliyyətinizdə işıqlı məqamlar çox olsun bundan sonraki ömrünüzdə. Təşəkkür edirik. Sağ olun. Bəli, Nazim bəyim sizlə təvəbbəli illərindən fəal olublar. Maşallah, sağ olun. Fəxri də. Biz də yaxşı tələbələr yetişdirir. Gələcəyi var. Mən həmişə tələbələrə deyirəm ki, sizin içərinizdə gələcəyin müəllimləri var. Xalq artistləri var, əməkdar artistlər. Bunlar sözsüz olacaq. Elə bax, o sözü Təyyara, Babəşə, Elnura, Afaq Abbasova bizdə vakal ustası, Səbinə Babayeva, Eurovision. Bu tələbələrin hamısından mən vaxtilə deyirdim ki, bəzilərinə hələ ad almamış deyirdim əməkdar artist. Bunların gələcəyi var. Bəli, yox, xeyirdanı ilk başlanışdanımız. Çox təşəkkür edirik, yola salırıq. Sizi də oradan çox kövrəltdiniz abi bizi, biləsiniz. Musiqinin enerjisi, səsiniz. Hamısı bir arada, poetik bir fraza var, əziz tamşaçılarımız. Səhvələrimiz Əli Kərimdən deyir, kimsə xoşbəxtçiliyin içindən keçir, ölə-ölə, kimsə ölümün içindən keçir, gülə-gülə. Biz nə qədər danışsaq da, yazsaq da, əgər bugün musiqilərin dili ilə danışırıqsa, əsas olanı həyat özü yazır, biz isə əlavələr edirik. Əsas odur ki, əlavələrdə işıqlı məqamlarımız çox olsun. Yola salırıq sizi, biz davam edirik. Deyir, ataların gözəl bir misalı var, deyir, köhnəsi olmayanın təzəsi olmaz. Bu mənada biz Azərbaycan məzunlarımız da, onların da həm bugün ruhunu da almış olaq, bəli, sevgi ilə, ana xəndə, inanmış ki, burada nə qədər xalq artistlər. Onlar eyni, bəli. Yox, bu 61-ci ildir, Zeynəb Xanlarova, bizim Seyid Şunuskinin tələbəsi. Burada kimin adını çəkməyəsən, kimin adını çəkəsən, çox çətin bir məqamda. Bir dənə Zeynəb Xanlarova eseri xalq artisti kimi. Bəli, burada neçəncədir. Xanlarova Zeynəb yazılıqdır orada. Bəli, bəli, bəli. Məsələn, 65-ci ildə yenə burada xalq artistləri əməkdən, ancaq xanımları yenə deyəcəm. Flora Kərimova, Elmira Rəhimova, xalq artistləri. Elmira Xanım Rəhimova, bəli. Bəli, mən Aydın bəydən xaric edirəm, bunlar tamşaçılarını göz önünə gətirsin, çünki maraqlı. 70-ci ildir, burada bizim məzunlardır. 70-ci ildə burada xalq artistləri də var, burada əməkdər də. Bizim burada 70-də bitirən bir xanımız da Kayseri'də yaşayır, o da bizi təbrikçilər yollayıb, Nigar xanım. 20 ilə yaxın Bülbül adına məktəbə rəhbəri eləyib. O da bizlə 70-ci ildə Azər Abdullayev idi direktorumuz. O da hamısının adını saymağa mən xanımlara dedim, hələ onlardan da incən olacaq. 100-dən yuxarı, 200-ə yaxın xalq artisti Azərbaycanın və əməkdar artisti. 100-ü keçiblər, həm xalq artisti, həm əməkdar artisti. 50-ə yaxın əməkdar incəsənət xadimiyim, əməkdar müəllim, əməkdar mədəniyyət işçi, bunları saymaqla birinin adını desəm, 500-ə yaxın tanış, ancaq adı olmayanlar mən ikisini deyəcəm ki, məsələn, Qul Əsgərov, böyük sənətkər olub. O nə əməkdar artist olub, nə xalq. Anatolu Qəniyev, bir gün oğlu xalq artistidir, amma Anatolu Qəniyev hər iki asasiyyənin adı məktəbini bitiriblər, adları yoxdur. Vahid Abdullayev müğam müəllim olub, Vahid Abdullayev gör kimlərə dəstəyib, qardaşı Bin Cabir Abdullayev. Əməkdar artisti. Çoxları adı olmayanlar da olur. Yaşayanlara can sağlıq arzulayırıq, dünyasını dəyişənlərə Allahdan rəhmət diləyirik. Və könlü istəyərdir ki, ümumiyyətlə, Asif Zeynalar da Musiq Kollecin bütün kollektiv bugün burada olsun. Amma ola bilməyənlərlə bugün istəyirdik ki, telefon əlaqəsi saxlayaq. Onların da arzu və diləklərinizi canlı-canlı eşidək. Respublikamızın xalq artisti Məsum İbrahimov hal-hazırda Hikmət Məbdir telefon xəttindədir. Məsum əlim, hər vaxtınız xeyirli olsun. Sizi də xoş eşdik səsinizi, sizi də ürəkdən təbrik edirik, əziz müəllim. Mən də sizi salamlayıram, dəyərli Təyərə xanım. Bəli, əziz Məsum müəllim. Bəli, qonaqlarınızı salamlayıram, çox hörmətli Həcər xanımı. Mənim səhnədə ilk deyilim Gülyaz xanım Məmmədovanı salamlayıram. Və bizim dəyərli, öz ziyalımız Nazım Kazımovu salamlayıram. Həqiqətən, mövzu o qədər gözəldi ki, Təyərə xanım. Bəli, bəli, Məsum müəllim, bəli. O, Asif Zeynalovun məzunu olmuş hər bir kəs, bax, bu, deməli, kollec haqqında ürəkdən danışır. Ona görə ki, orada biz unudulmaz günlər keçirmişik. Və hər birimiz, mən 5 il oxumuşam Asif Zeynalovda. Və orada keçirdiyim günlər heç vaxt mənim yadımdan çıxmır. Həmçə deyirlər ki, sənətkərlər arasında, kim Asif Zeynalovu bitirmişsə, onun məktəbi yoxdur. Çünki Asif Zeynalov bir ocaqdır. Bir növrə idi, bəli. Bəli, o sorular yarandı. Musiqi Akademiyasının tərkibində, sonra milli konservatora yarandı. Amma hər zaman Asif Zeynalovlu bir növrə olubdur. Hər zaman. Və mən bugün fəxr edirəm ki, mən oranı bitirmişəm, oranın məzunu olmuşam. Mən bütün, demək ki, muğamın sirlərin Asif Zeynalovlu görmüşəm.
İndi bax nələ sonradan onun o adı götürdülər onun üstündə. Amma o ad bugün də onun üstündədir. Mən bir dəfə efirdə bu sözü demişəm Səhra xanım. Bəli, bəli. Mən deyim ki, sizlə Asəsəri oğlunun adı məhz bax bu məktəb yaşatdı. Çünki bəli. Heç vaxt demirlər texnikum, hamı deyir ki, Asəsəri oğlunun adı. Və o adı çəkə-çəkə, o ad demirlər ki, təbii ki, o döyüş sənətlər o məktəblə bərabər onun da adı yaşadı. Bəli, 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 bunlar həqiqətdir. Və burada çox böyük sənətkarlar burada oxuyublar, böyük karifelərimiz oxuyublar burada. Və bugün də bizim hörmətli, dəyərli, yalnız Nazım mənim bura rəhbərliyim. Gözəl bir kollektiv var orada. Mən özüm bugün oranın müəllimiyim. Mən də Gülyaz xanım da bizim bir çox sənətkarlarımız. Və biz fəxrlə orada işləyirik. Ona görə ki, yenə deyirəm, o məktəb bizə çox doğmadır. Mən düşünürəm ki, adın üstündə olmasa da, amma hər zaman elə Asəf Cilalın adı onun üstündə olacaqdır. Doğru. Heç vaxt o xalqın arasında o ad unudulmayacaqdır. Və uzun illər bundan sonra da əlbəttə ki, o başqa-başqa yeni məktəblər yaranacaqdır, ali məktəblər yaranacaqdır. Amma Asəf Cilalı bir dənədir. Və bir dənə gəlibdir, xalqımızın yaddaşında da, sənətkarların yaddaşında da təbrikləri də qalacaqdır. Doğrudur, Məsum müəllim. Mən bütün kollektivi təbrik edirəm, müəllim kollektivi. Bu müraciətə mən bütün xalqımızı təbrik edirəm ki, yenə deyirəm, mən də fəxr edirəm ki, bu ocağın məzuniyyəm və bu gün doğru müəllimiyəm. Siz də çox sağ olun. Sizin də elə Gülyaz xanımın özündə işgüzar fəaliyyətiniz. Özünüz də valla dəqiq bilirəm ki, sayını bilmirsiniz. Böyük bir ordu yetişdirmiş sizi muğam sənəti adına. Sizə can sağlığı arzulayırıq Gülyaz xanımın özünə. Əlbəttə, əlbəttə. Hara baxırsan, ancaq sizin tələbələrinin səhnəni bəziyir. Can sağlığı arzulayırıq sizə. Bundan sonra da yaşayın, yaradın. Muğam sənəti qazansın, musiqi sənəti qazansın, bütün məzunları təbrik edirik hal-hazırda. Bizim redaktorumuz Hikmət müəllim indi hal-hazırda pult arxasında əyləşmək. Onun özü də Asəf Zeynalın vaxtı ilə məzun olub. Hikmət müəllim bizim məzunumuzu təbrik edir. Bəli, bəli. Və musiqi ilə davam edək, sonra söhbətə qayıdaq, icazə verirsə, hə, Həcər xanım. Çünki maşallah olsun, kimi dinləyək? Dadaş Dadaşov, bəli. Dadaş Dadaşov da bəstəkar bizim məzunumuzdur. Adı Cəran sinifini bitirir. Aha, bəli. Hə, indi qanunda qanunda ifa eləyəcək. Bəli, 4-cü kurs tələbəsi, bəli, Kəmalə İsağova və 3-cü kurs tələbəsi Ayşə Məmmədova. Buyurun, zəhmət olmasa siz də dinləyək böyük şövqlə. Thank you.
sağ olun gənclər. Sizi de təbrik edirik. Yolunuz həmişə işıqlı olsun. Doğrudan da hər bir xalqın musiqisi, onun mədəni səviyyəsini düşünürəm ki, ən yaxşı göstəricisidir. Musiqi nə deyə, insanlığa çağırışdır da. Valla könül ovutmağın özü də axı bir səbabdır. Bugün o səbabın içindəyik. Çox sağ olun sizlərin sayəsində Nazim müəllim, Həcər xanım, Gülyas xanım. Ümumiyyətlə, bu qazanılan uğur, az əvvəl də yaxşı bir fikir söylədiniz. Doğrudan da Əsəd Zeynalı Azam Musiqi Kolleci ocaqdır. Gəri ocağın elə illər boyu da, və Həcər xanım yaxşı bir söz dedi ki, yəni öz əzəmətini itirməyib də, qoruyub, saxlayıb, haqqını da bugünə qədər verməkdədir. Əlbəttə, bu sizlərin sayəsindədir. Gəlin təvəzzükarlıqdan bir balaca uzaqlaşaq. Yəni, həqiqət, görünən dağa nə bələdçi. Bəli, aha, bəli, buyurun Nazim müəllim. Bizim dahimizdir. Və o, mən müəllimlərim, onun tələbələri olur. İxtisas müəllim Səid Üstəmov, dirijoruq müəllim Süleyman Ələşkirov. Onlar o qədər Üzeyir bəydən danışıblar. Onun istedadları üzə çıxarmağından və Üzeyir bəyin sözü də istedadları qorumaq lazımdır. İstedadlar bəli, özü yol tapacaq. Bu istedadları mən doğa nənəni davam eləmək istəyirmişəm. Ki o istedadları qoruyaq. Və onların 120 nəfəri bu saat bizim kolejdə müəllimdirlər. Biz son 22 ildə oxuyan və bunlar da gələcəyin müəllimləridir. İstedadları qorumaqla, ənənəni davam etdirmişik. Və bu işlə mənə bizim müəllimlərin xidmətidir. Çox güclü müəllimlər olub orada vaxtı ilə. İndi də var o müəllimlər. İndi bizim Milli Konservatoriya yaranından sonra bizim müəllimlərin əksəriyyəti gedib. Ancaq hamısı həm bizdə dərs deyir, həm Milli Konservatoriyada işləyirlər, həm İncəsənət Universitetində dərs deyirlər. O istedadları qorumaq lazım. Müəllimlərə minnətdarıq. Çünki kollektiv gözəl kollektivdir və orada 3 nəfər professor, 10 nəfər dosent, 10 nəfər xalq artisti, 15 nəfər əməkdar artist, 5 nəfər əməkdar müəllim, elmlər namizədi 12 nəfər. Bunlar hamısı bu kollektiv müəllimləridir. Hər biri şəxsdir, tanınmış, bir alim Qasımov, məsələn, dünya şöhrətli bizim müəllimi. Var bu gündə, Arif Məlikov, Əlbaba müəllim özləri bizdə dərs deyirdir. Allah rəhmət eləsin onlara. Ağaxan müəllim, özü məndən tələbə yoldaşı olub. Arif Ağaverdi Paşayev böyünləri dirijordan, o bizlən bax, Tarsalından adını dedim. Ağaverdi Paşayev bizlən tarı bitirib asa sinalda. Biz eyni müəllim doxumuşuq, Ağasali Abasaliyevdə. Bugün dirijordur. Bunlar saymaqla qutaran deyir. Birinin adını deyirsən, qorxan. O birlər incir ki, mənim adını. Kəmansa Nazım Əsədullayev, Arif Əsədullayev məndən bitiriblər. Buyur, bizdə Kəmansa sinifində də gözəl tələbələr var, skripkada var. Biz hamısını nəzərə alırız, yığcam bir verilişə görə. Amma 125 illiyimiz olub bizim Milli Konservatoriya zalında. Yenə davam edir il boyu biz tədbirlər keçirir və bu tədbirlərdə bizim xorumuz 60 nəfər, bizim ansamblımız iştirak edib, orkestr. Bu tələbələr hamısı efirə də çıxıblar, səhniyə çıxırlar. Yüzdən yuxarı, 200-ə yaxın uşaq bu yübləydə iştirak edib konsertdə. Biz arzuluruz ki, hamısı iştirak eləsin və onları xalqımız tanısın. Əlbəttə. Əlavə eləmək olar da. Əlbəttə, əlbəttə, buyurun. Mən etiraf eləyim ki, bütün kolleclər gözəldir, musiqi kolleclərin gedir söhbət və nədənsə bu məhvət deyirəməmiş, olacaq deyirəm, Asəf Zeynallı. Bütün kolleclər gözəldir və hamısında da 4 il, 2 il təhsil müddəti var. Bizim Asəf Zeynallıda nədənsə 2 illik oldu son illərdə. Bütün kolleclərdə oldu. Hə, oldu bu, oldu. Resmi kolleclərdə 9 illik təhsil bazasından 4 illik ixtisaslar oldu, 3 ildir. 11 illik tam təhsildən oldu 2 il. Xanəndə də bir az proqram vaxtı ilə önsüz mənsum məllim deyir ki, mən 5 il oxudum. 5 il oxuyub, axşam şöbəsi 5 il idi, əyərini 4 il idi. Həndi 3 il olub, ona görə ki, əvvəllər müğam ancaq... İndi hal-hazırda 3 ildir, 2 ildir. 2 ildir. 3 ildir, 3 ildir, 9 illiklər, 3 ildir, 11 illiklər. Xanəndələr bizdə 11 illərdir, biz 9-dan bağlamışdır. Aşaq 9 ildən ki, 3 il olsun. Ay, Nazim müəllim, istəyirəm qısa olmasın, niyə? Açığa etiraf edirəm. Mən deyim də, 9 illikdən bir səs mutasiya dövrü var da. Ağaxan Abdullayev mənlə yaşıdıydı, rəhmətliyik. İkimiz də 50-ci idi. O 2 il Nərman müəllim yana gəlib getdi. 66-da biz qəbul olduq. 68-də 10-18 yaşı tamam olandan sonra götürək. Hanı o müğam müsabiqəsindəki o balaca oğlanlar?
99 faizinin səsi batıb, düzdür. 9 ili təhsil bazasından gələn uşaqlar, oğlanlar. Səs çox yüklənir, yoxsa... Bunu öndərimizin o boyu dəyəcək çəkdir. Uşaqları yığdırlar. Bugün Aybəniz Saşımova, Acun Bayramova, Nuriyə Hüseynova. Bir dənə Zakir Aliyev qalıb oğlanlardan. O, 20 oğlandan bir dənə Zakir oxuyur. Biz 9 ili təhsil bazasında xanında var idi. Və orada uşaqları götürürdük. Bir ildən sonra səslər batdı, dayandı. Əlmova məlum işlənirdi. Deyirdi ki, bu səsi... Ona görə Kamilə sizin tələbəmiz Bakı Humanitarda oxuyur. Düzdür, bacısı da. Niyə? Gəldi bizdə 9 illikdən olmadı təhsil. Olmadı, arzuları idi. Sizin xətrinizə gələcəkdə 9 illikdən gələcək. Ancaq qızlar gəlsin. Amma ay! Qızlar gəlmir. Adam maraqlı da gəlmir. Oğlanlarda baş verir bu vəziyyət. Bəli, qızlarda təhkil ola bilər. Nazım bəyim, hərdən olur, qızlarda da olur. Olur. Ama oğlanların 90% keçir. Hamilədə hiss olunmadı, ilahədə hiss olundu. Səhra xanım, bir nəzən gelir, deyir, səsin kişiləşir, atanın səsini oxşuyur. Səs dəyişənini var da. Sovet dövründə 18 yaşı tamamlamış tələbə, abitrent nə vakala götürə bilərdilər. Mən 19 yaşındadır. Görsünüz, baxsız, bunları deyirsiniz. Amma onun effekti bilirsiniz nə qədər ziyan da var orada. O uşaqları vaxtına əvvəl cildə oxudurlar, səs batır. Surxay Əskərov, birinci qızıl kitaba yazılan Labertina Laretti deyilir. Hani o? Yoxdur Surxay. İstər-istəməz. Elməddin idi, sonra bu uşaq var. Pərvaz var idi. Kuna çəkilib pərvaza. Hani o uşaq var? Çünki vaxtından əvvəl oxudub, onları qışırdı. Yüklədilər. Amma mən bir söz deyim. Lab, tutaq ki, yaşda 18 yaş olsun, lab 19 yaş olsun. Həmin andıda səs dəyişim. Xanəndə üçün 2 il oxumaq, 3 il oxumaq çox azdır. Azdır. Mən demək istədim. Mən yadıma gəlir, bax, bizim bu xanəndələr necə oxuyurdular? Tək bir müəllimin tələbəsi deyirdilər. Məsəl üçün, tutaq ki, alim başqa müəllimdə oxuyurdu da, rəhmətli... Vahid Abdullayevdə oxuyur. Amma gedib otururdu. Ağaxan müəllim dərsində. Ağaxan dərsində. Ağaxan dərsində. Tələbəsi idi. Gedib otururdu Hacı Baba Hüseynovun yanında. Hamıdan bəhrələnirdi. Nəriman müəllimin tələbələri bir-birinə, bir də bilirsiniz, belə rəqabət yox idi. Əksinə, müəllimlər istəyirdilər. Bir-birinə ötürürdülər tələbələrini. Mən bunu öyrətdim, bu azdır. Bu azdır. İndi siz gedin bunu. Tək axı muğamın səslə deyir, onun ərzu var, onun şeiriyyəti var. Vaxt zaman tələyir, onu demək istədim. Tələfiz var, onun səhnə mədəniyyəti var. Onun xanəndə üçün mənə elə deyək ki, 3 ildə azdır. Vaxtı ilə, vaxtı ilə, bunu Əlbaba müəllim çıxışında deyir, çıxışında da dedi. Bir dənə Asasenalda muğam olub. Əgər Seyyid Şuninskini Süleyman Ələskərov dəvət eləməsə də Asasenalın məktəbinə, Əlbaba müəllim o vaxt deyirdi ki, mən adı gələ dedi, gəl da sözcə, mən kim dərs deyəcək? Mən bilirəm də muğam. Dedi, Seyyid ağa gəlib. Nə, Seyyid Şuninskini gətirmişsiniz? 53-cü ildə deyir, mən gəldim, mən Seyyid Şuninskini sinifinə. Seyyid Şuninski də proqramı təzəliyiblər adı gələ ilə. Və ondan sonra xanəndə məktəbin ki, başqa yerdə olmayıb, nə incə sənətdə, nə konservatoriyada. Biz tarı, muğamı Asasenalda öyrəmişik. Konservatoriyada biz muğam adlı şey keçmirdilər. Amma indi ki, o vaxt ancaq bizdə oxuyurdu. İndi ki, bizdə oxuyacaq. Gedib 4 ildə bakalavr oxuyacaq. İnşallah. Millidə hələ 2 ildə magistr, 8 ilə öyrənsin də. Və bir də səyər xan, uşaqlar çox maraqlanırlar. Mütləq ali təhsil lazımdır. İncə sənətdə davam eləyəcək konsultorluq. Müəllimin tələbəyə dərs aşılamağı çox o qədər vacibdir ki, uşaqlar seçim eləyirlər. Seçim müəllim çox olandır, tələbə çox olandır. 2 il proqramı yerləşdirilməliyik, ancaq... Uşaqlar istəyirlər ki, hansı arzu olunan müəllimdə oxusunlar, amma məktəbində qanunlar var. Hamısı, yəni... Hiss elədim ki, yükünüz ağırdı, amma mübarək yükdür. Mübarək yükdür, əsas odur. Mübarək yükdür. Hər halda musiqini təbliğ eləmək, insanlığı təbliğ eləməkdir. Musiqini təbliğ etmək, insanlığı təbliğ etməkdir. Çox sağ olun ki, bu sahədə illərinizi, ömrünüzü vermişsiniz, ərmağan edəmişsiniz. Yəni, insanlığa çağırışdır, musiqinin dili yoxdur, amma yaşatdığı insanın əhval ruhiyyəsinə, könlünə yaşatdığı duyğular var. Mən istəyirəm ki, elə gəlin, yenə davam edək, icazə verirsiniz qonaqlarımız. Bəli, söz verək, 4-cü kurs tələbəsi, bəli, Əli Rüstəmzadəyə söz verək. Üzeyr Hacı Bəyirdən fragmentlər. Thank you.
Ay maşallah. Teşekkür. Çok sağ olun. Minnətdarıq. İnanırıq ki, hə, doğrudan da gələcəyiniz parlaqdır. Bunu hiss edir, maşallah olsun. Bizim o kolejin arxında belə bir fraqment var. O vaxtı nə Zeynəb xanım, nə Müslüm ağam bilmirdi ki, onlar SSR-in xalq artisti olacaq. Amma neçə illərdən sonra Zeynəb deyir ki, Müslüm pomniyir, asas Zeynalımız üçün. Mən sənə dedim, sən mən rus dilini öyrət, mən də sənə Azərbaycan. Hələ bir üzüyü də çıxadım, barmağına taxır. Onlar da o məktəblə həmşə pəxr ediblər şeyi belə. Əlin də gələcəyi var. Sənə uğurlar, amma o gələcək illərdə bugünü xatırlayarsınız. İlk səhnəni. Onu da qeyd edim ki, bizim bu 44 günlü müharibədə bizim bir müəllimimiz, o tanınır, İdris Muğam sabqəsində ut çalır, müharibəyə gedib gəlib qazidir. Və 20 tələbəmiz, məzunumuz getdi, onlardan 4-ü şəhid oldu. Allah onlara rəhmət eləsin. 16-sından 6-7-si qutarıb qalanları oxuyur. Və indi Əli də əsgəriyə gedir. Bizdə bir məsələ var ki, belə istedadlar başamirdir, budur. Qızlar gedəcək. Qızlar konservatoriyə gedirlər, akademiyaya gedirlər. Oğlanlar bizi bitirən kimi hərbi xidmətə gedir. Qaydanda bu ifanı biraz itirirlər. Testdən imtihan vermək üçün təzdən hazırlaşmalı olurlar. Vaxtı ilə biz belə məsələ qaldırdı. Hərbi komissarlıq belə istedadlara icra verildi. Sonra nəsə bu məsələ qaldı. Qəbul olmasalar, geçsinlər. Ancaq bunlar istedadlılar. Bugün mənə televiziya ən böyük, ən gözəl təbliğat vasitəsidir. Bugün xeyli təkliflərə qapı açdıq. İnşallah ki, məramını tapar. Bütün məzunlara, bütün tələbələrə uğurlar arzuluyuruq. Allah hər zaman yolunuzu aşıq eləsin. Amma həm də yük sizin zəhmətiniz üzərinə də çox düşür. Bunu da heç vaxt unutmamalı. Yəni, istedadla zəhmət həmcə nədir? Qoşa qanadlı da. Və hər birinizi təkrar ürəkdən təbrik edirik bütün musiqi sevərlər adından, televiziyamız adından, hər birinizi can sağlar, Zülürov, Nazim Əlim, Həcər xanım, Bilyas xanım və hal-hazırda üzmü tuturam bu kollecin, Asəfsi Yenalı adına musiqi kollecin digər müəllim heyətinə, tələbə heyətinə canınız sağlam olsun, işləriniz bundan sonra daha işıqlı olsun, olacaq da bundan əminik. Amma keçilən yol əlbəttə ki, hər bir ayrı-aylıqda alın açıqlığı gətirir insanı, amma qarşıladığımız zaman da bizi nə gözləyir Azərbaycan musiqisi mədəniyyəti adına? Tövsiyələriniz, tələbləriniz, arzularınız, diləkləriniz, qoy hamısı muncuq kimi. Sərəf xan, birinci əlçimiz adından, kollektivimiz adından sizin Azərbaycan televiziyasına, mədəniyyət kanalının rəhbərinə minnətdarımızı bildiririk. Şəxsən sizə və yaradıcı heyətə. Mən yenə qeyd edim ki, mənə də belə bir böyük xoşbəxtlik nəsib olub ki, tələb olanda 50 kimi yaşamışım. Mən də sizə gələcəkdə sən bu kolejin direktor olsam, mən biləm, nətər olardı mənim həyatım. Bu da mən tələblərə həmişə deyirəm ki, öz üzərində işləmək lazımdır. Çünki bizlə çalan uşaqlar var idi yaxşı, öz üzərində işləmədirlər, bu saat sənətdə deyirlər, tamam başqa sahədədirlər. Amma gözəl tarçalandı, gözəl piyanosu idi. Bu saat həvəs hamısına var. Piyanoya da var, tara da var, xalqımız istedadlı xalqdır və yetirmələr var, çox istedadlı uşaqlar var. Mən minnətdarımı bildirirəm ki, bizim 125 illiyimiz, sizin kanal, həmişə baxımlı kanaldır, biz də baxırıq, dəfələrlə iştirak edəmişik, minnətdarıq ki, bu işıqlanır bizim və yenə gördünüz kimi, Arif Məlik çox dünya, mən ona sağlığında dahi bəstəkər deyən də dedi, yanınızdayım deyirsiniz. Dedim, yox, mən hər yerdə deyirəm ki, sizin bir dənə məhəbbət əfsanəvisi bəst edir ki, 70 ölkədə bu əsərə baxırıb. Qara-qaraya bizim fəxrimiz, Müslüm Akımayımız, Səhəd Üstamov, Tofiq Qulev, kimləri olur? Yox, hər bir kolleci məzunlarıdır. Yox, caz sahəsində Tofiq Qulev başlayıbsa, Rafiq Babayevlə Vaqif Mustafazadə hələ Asəf Zeynalın padvalında, caz salonda bütün tələbələr yığışırmışıq. Siz o tələbə təhsil məsələsinin qapısını açanda bir ilk cümlədə düşünməlidir. Derim də, biz o köhnə bina qorxu deyir, sonra oldu Müjdə İbrahimov kisəsidir indi o. Biz orada, hətta o aşağıda, indi oranı başqa binadır. O böyük gürlərdir. O xatirələr qutarmır, o tələbə yoldaşları yığışırıq da, görüşürük də, müəllimləri xatırlayırıq da. Allah onlara gəni-gəni rəqət edirsin. İnanın, gedib o məktəbə baxıb çıxmaq istəyirəm ki, yerindədir. Gedək, orada Üzeyir bəyin otağı da var. Durur hamısı. Saxlayıb Üzeyir bəyin otağını oraya.
O vaxt verildi strateji araştırmalar mərkəzinə. Çox arzumdu ki, orada böyümüşük. Getdim, baxdım, Üzeyir bəyin otağı saxla. Biz ay, orada böyümüşük. Böyümüşük də. Böyümüşük, mən 15-16 yaşında gəlmişik oraya. Çox sağ olun. Siz sağ olun, Nazım müəllim, siz sağ olun. Ömür həmişə vəfa etsin ki, daha yaxşı, daha çox işlər görə bilək. Buyurun, Həcər xanım, bir daha sizə təbrik edirik. Mən nə deyim sizə? Bax, bizim məzunlarımız bütün dünyaya yayılıblar. Və hər gedən insanın dalıca deyirlər, vay, bu getdi, bu qədər istedadlıydı, Azərbaycanı tərk etdi, Azərbaycanı tərk eləmədi. 5 qitədə var. Hə, onlar ailə vəziyyəti ilə əlaqədər, nə iləsə əlaqədər, amma yox, bundan sonra bu olmayacaq, elə deyil. Bulaq qurumur. Azərbaycan o qədər belə istedadlı kadrlar yetişdirir, istedadlı uşaqlar yetişdirir ki, mən hesab edirəm ki, Asəf Zeynalı kolleci durduğu qədər, o qədər də bizim istedadlı tələbələrimiz hələ davam eləyəcək orada. İnşallah. İstedadlı, o gedənlərin yerini hər zaman dolduran vardır bizim istedadlı tələbələrin sayəsində. İnşallah. Və sizə də öz təşəkkürümüzü bildiririk ki, bizim bu məktəbi bu cür nəşıqlandırdınız. Mən Həcər xanım sözünə qüvvət verirəm ki, ulu öndərimiz deyib ki, Qaraqarayev getdi, Fikrək getdi, Niyazi getdi və bu xalqımız özü də sonra deyir ki, yox, bizim xalq istedadlı xalqdır. Mən ümid varam ki, gələcəkdə də bu üçün, həqiqətən bizim xalqımız çox istedadlı xalqdır. O muğamlar hələsi bir bəstəkardır. Hərə bir cür oxurdu, yaradır da bu bəstəkarlıqdır. Bir daha çox sağ olun. Siz sağ olun, çox sağ olun. Valla bu efirə gələr gəlməz, bir balac olur da insan əhval ruhiyyəsi, tədirginliyimiz ola bilər, nədənsə narahatlığımız və nigarançılığımız ola bilər. Amma inanın ki, siz bilmirəm, hiss edirsiniz, eləmirsiniz, amma çırağınız o qədər, enerjiniz gür yağır ki, yanır ki, daha doğrusu bütün negativlər buxara çevrilir. Həmişə yansın, çırağınız elə fikir... Düşüncə çırağınız, musiqi ocağınız, bəli, gür yansın. Mən İfamdan öncə demək istəyirəm ki, Asəf Zeynalda oxuduğum zaman ilk dəfə səhnəyə çıxdım, gəlmədin. Səyid Rüstəmovun, gəlmədin. Həmən şəkillərdə var ki, xatirə baxıram. Adil müəllim o vaxt dirijorumuzu da Allah rəhmət eləsin. Gözəl müəllimlər gördüm. Bugün də hamısını rəhmət diləyirəm, sağ olanlara sağlıq diləyirəm, can sağlığı və... Həmin vaxtlardan ustadım Nərman Əliyev unudulmuş mahnıları mənə öyrədirdi. Qızım, bu mahnı oxumurlar. Mən sənə aşıqəm və yaxud da başqa bir leyli gözlünün oduna yandım. Bu mahnıları mənə öyrədə. O adəti mənə aşıladı. Əlbaba müəllimin bütün mahnılarını təsnif adı ilə bizə oxuddururdu ki, oxuyun, bunlar təsnifdir, xalq musiqisidir. Əlbaba müəllim belə yaradıbdı. Bugün də... Həmin adət ənənəni yaşatmaq özümə borc bilirəm, sevirəm və ifa edəcəyim mahnı delə xalq musiqimizdir, xalq mahnımızdır. Həmişə, hər zaman səhnədə olun, Giriyaz xalq. Çox sağ olun, boyuna qurban, xalq mahnısı, bəli, dinləyəcəyik böyük sevgilə, böyük şəfqətlə. Bir daha hər birinizi ürəkdən təbrik edirəm, Nazim əlim, Həcər xalım, Giriyaz xanım, canınız sağlam olsun, işləriniz avanda olsun, həmişə bu belə... müqəddəs, mübarək rəqəmləri qeyd edə-edə görüşək. 125 hələdir, görün nə qədər. Qarşıda bizi illər gözləyirdir. Mənim könlüm deyir ki, hələ bunlar nədir ki, Nazim müəllim? Nöqtəni qoymuruq, vergül atıb ayrılırıq sizdən. Bəli, əziz tamaşaçılar, əziz dinləyicilərimiz bir görüşün də sonuna beləcə gəldik. Bir daha yadda üçün deyirik ki, Milli Konservatoriyanın tərkibində fəaliyyət göstərən Asəf Zeynalov Musiqi Kollecinin 125-ci baharını qeyd elədik. Keçilən, yaşanan ömürlərə bir daha nəzər saldıq. Qazanılan və bundan sonra da qazanılacaq uğurlara bir daha canlı, çox dəyərli, çox peşəkar qonaqlarımızın sayəsində vaqif olduq. Bir daha heyətimiz adından təbrik edirik müəllim kollektivini. Can sağlığı arzuluruq hər birini ayrı-ayrılıqda. Uğurlarınız hər daim bol olsun. Bu istəklə də sağ olun deyirik sizə. Buyurun Güləz xanım, sizlə də bitirək.